Əşad fondunun adından istifadə edərək şəhid ailələri və yaralananlara edilən yardımları ələ keçirmək istəyən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı Qeyd edilən hüquqa zidd əməllər turadan Füzul rayonunda qeydiyyatda olmaqla Qaradağ rayonu Dövlətən qəsəbəsində yaşayan Xəlil Quliyev tutulub. Aparılan araşdırmalar zamanı müəyyən olunub ki, bu şəxs əvvəlcə Instagram sosial şəbəkəsində Yaşat fondunun rəsmi hesabına oxşar özünə məxsus səhifə yaradıb. Fondun rəsmi səhifəsi ilə saxlanılan şahsın yaratdığı saxta profil yalnız bir hərflə fərqlənir. Məqsədli şəkildə oxşar adla yaradılan səhifədə Xəlil Quliyevin əsas niyyəti yardım etmək istəyən insanlarda çaşqınlıq yaratmaq və bu yolla pul vəsaitləri əldə etmək olub. Sağlanlan şəxs həmin səhifədə şəxsi kart hesablarını yerləşdirib, şəhid və yaralı əskərlər eləcə də köməyə ehtiyacı olan şəxslər barədə paylaşımlar edərək, guya onlar üçün yardım toplayıb. Xəlil Quliyevin əməlinə hüquqi qiymət verilməsi üçün zəruri araşdırmalar davam etdirilir. Daxili İşlər Nazirliyi bir də vətəndaşlara müraciət edərək bildirir ki, insanları aldadaraq mənfəət əldə etməyə çalışan sosial şəbəkə səhifələrindən uzaq olsunlar.